Birleşmiş Ştatlar Çin rəqabətində artıq kəşfiyyat müharibəsi də qızışır. İki ölkə arasında soyuq müharibənin getdiyi bir vaxtda tərəflər bir-birlərinə aid kəşfiyyat məlumatları toplamaqla məşğuldular. Rəsmi Vaşinqtonun ittihamlarına görə, rəsmi Pekin 2019-cu ildən etibarən Birleşmiş Ştatlara dair kəşfiyyat məlumatları toplayır. Bunun üçün isə Kubada yerləşən hərbi bazasından istifadə edir. Ümumiyyətlə, son illərdə Çinin kəşfiyyat şəbəkələrinin olduqca inkişaf etdiyini nəzərə alsaq, Birleşmiş Ştatların bu iddialarında doğruluq payı ola bilər. Çinin Birleşmiş Ştatlara karşı kəşfiyyat fəaliyyətleri için apardığı strategiya daha çok özünün müdafiə məqsədlərinə uyğun həyata keçirilir. Xüsusilə Asiya nəhəngi daxili təhlükəsizliyini və sabitliyini qorumaq üçün kəşfiyyat məlumatlarının əldə olunmasına çalışır. Bununla yanaşı rəsmi Pekin kiber cəsusluq əməliyyatlarını da həyata keçirir. Siyasi şərhçilər Çinin Birləşmiş Ştatlara qarşı strategiyasının əsasən iqtisadi, siyasi və hərbi məqamları əhatə etdiyini bildirir. Amerika Birleşik Devletleri ilə Çin doğrudan bir savaş yerinə vəkalət savaşları yöntəmləri ilə birbirlerine farklı açılardan bir askeri müdahale edebilecekleri beklenmektedir. Ancak şunu unutmayalım ki Amerika Birleşik Devletleri ile Çin doğrudan bir savaşı yakın zamanda göze alabilecek durumda değillerdir. Sadece olası bir mücadele ancak vekalet savaşları yöntemleriyle sahaya sürülecek olan piyon ülkeler üzerinden olabilir. Birleşmiş Ştatlar Kəşfiyyat Xidmətləri isə Çinin həyata keçirdiyi casus fəaliyyətlərinə qarşı effektiv əks casusluq strukturu yaradırlar. Bunun bir nümunəsini elə Biden administrasiyasına, Çinin bütün xaricdəki infrastrukturunu genişləndirmək səyləri haqqında məlumat verilməsindən görə bilərik. Mütəxəssislərin fikrincə, rəsmi Pekin bu tərzdə davam edərsə, yəni bundan sonra da Kubadakı mövcudluğunu genişləndirərsə, Birleşmiş Ştatlar onları dayandırmaq üçün digər variantlara keçə bilər. Əlbəttə ki, Çinin Kuba ilə birlikdə Amerika Birləşmiş Ştatları əleyhinə casusluq mərkəzi yaratması və Kubadakı bu mərkəzin Amerika Birləşmiş Ştatlarına qarşı istifadə eləməsi qarşı tərəfdə də gərginliklə müşahidə olunacaq. Çünki Amerika Birləşmiş Ştatları ümumiyyətlə casusluq məsələlərinə çox həssas reaksiya verir. Biz bundan əvvəl də dəfələrlə, istər Obama dönəmində, istər Trump dönəmində, istər Biden dönəmində və daha da əvvəllər Amerika Birləşmiş Ştatlarının məhz buna görə ixrac olunan, ölkədən qovulan Rus diplomatları şahid olmuşuq. Çinin bu addımı Amerika Birləşmiş Ştatları tərəfindən xüsusi şəkildə deyək ki, böyük ehtimal qarşılıq görəcək və hətta bu münasibətlərin həddən artıq gərginləşməsinə gətirib çıxara bilər. Qeyd edək ki, Birləşmiş Ştatlar kəşfiyyatı Kuba və Çinin Vaşinqtona qarşı casusluq etmək üçün adada xüsusi bazı yaratmaq barəsində məxfi razılığa gəldiyini açıqlayıb. Hətta Birləşmiş Ştatlardan verilən açıqlamaya görə bununla bağlı Çin hökumətinə qarşı hər 10 saatdan bir istintaq başladılır. Təkcə 2022-ci ilin aprel ayına qədər Çinin Birləşmiş Ştatlara qarşı casusluq fəaliyyətləri çərçivəsində 2000-dən çox araşdırma aparıldığı ifadə edilib. Çin isə tez-tez Birləşmiş Ştatlar rəsmilərinin açıqlamalarını təqzib edir və bunu paranoya kimi qələmə verir. İki ölkə arasında davam edən kəşfiyyat müharibəsinin miqyasının getdikcə artacağı isə gözlənilən ehtimallar arasındadır.